Doğmasını itirən şəxs dəfn pulu ala bilmək üçün 5 ünvana getməlidir. Ərazi üzrə poliklinikaya, Asan Xidmət Mərkəzinə, bələdiyyəyə, Dost xidmətinə, son mərhələdə isə pulu alacağı banka və ya poçt şöbəsinə. Bura gedin, ora gedin. Çox uzun çəkir proses. Töz verməlidir ki, əlbəttə bu adam dəfn verirsənsə vaxtında ver də, vermisənsə daha niyə versən ki onu? Tez verəsə əlbəttə ki, yaxşıdır ki, o ölənin sahibinə də, yaxınına da kömək olur da. Dövlət Sosial Müdafiə Fondundan deyilir ki, proses qanunvericiliyin tələbləri ilə icra olunur. Dəfn üçün müavinət sığorta olunan əmək pensiyaçısı, sosial müavinət alan və eyni zamanda işsizlikdən sığorta ödənişi alan şəxs öldükdə verilir. Dəfn üçün müavinəti əldə etməklə bağlı ölüm haqqında arayışın əsli, ölüm haqqında şəhadətnamənin sürəti, yerli bələdiyyə orqanından dəfn xərcinin çəkilməsi barədə arayış, vəfat edən şəxsin dəfn xərclərini öz üzərinə götürən şəxsin şəxsiyyət vəsiqəsinin sürəti, vəfat edən şəxsin qeydiyyatda olduğu ərazi üzrə Dövlət Sosial Müdafiə Fondunun aidiyyatı struktur bölməsinə və ya ərazi üzrə xidmət göstərən Dost mərkəzinə təqdim edilməlidir. Millət vəkili Ceyhun Məmmədov deyir ki, prosesi sürətləndirmək də mümkündür. Bunun üçün proses elektronlaşdırılmalıdır. İnsan dünyasını dəyişəndən sonra bütün o rəsmi qeydiyyat prosesi gedir. Yəni tutaq ki,